Bir saat əvvəl Azərbaycan Silahlı Qüvvələri düşmənin daha iki topunu və sursat dolu bir yük maşınını məhv ediblər. Yeni Presas xəbər verir ki, bu barədə Kalibr az məlumat yayıb. Bildirilib ki, düşmənin daha iki hərbçisi zərərsizləşdirilib. Ermənistanın baş naziri Nikol Paşinyan Fransa lideri Makrona zəng edib. Buta WS xəbər verir ki, bu barədə Ermənistan hökuməti məlumat yayıb. Paşinyan sərhəddə baş verən döyüş toqquşmaları ilə bağlı Makrona da şikayətlənib və dərin narahatlığını çatdırıb. Prezident Makron gərginliyin daha da artırmağı qəbul edilməz hesab edib və vəziyyəti sakitləşdirməyin vacibliyini vurğulayıb. Qeyd edək ki, Paşinyan az öncə Rusiya lideri Putinə zəng etmişdi. Onun yaxın dəqiqələrdə Təhlükəsizlik Şurasının iclasını da keçirəcəyi bildirilir.